2016-cı ilin avqustun 1-dən süd müəssisələrində süd məhsullarına qatılan əlavə qatqılar qadağan olunur. Gürcüstan hökumətinin təsdiqi ilə süd məhsullarının texniki reqlamenti 2015-ci il avqustun 1-dən daxil olub. Lakin qeyd olunan tarixdən etibarən süd məhsullarının üzərində olan yazılar arasında hər hansı əlavə olunmuş qatqılar yazılmayacaq. 2016-cı ilin avqustun 1-dən südün texniki reqlamentinin süd məhsullarının etiketləri istifadəçi bazarlarından çıxarılacaq. Bununla bağlı qida məhsulları mağazalarının sahiblərinin və istifadəçilərin fikirləri bizim üçün çox maraqlı idi. Eşitdim ki, qanunvericiliyə bir qanun daxil olub. O da süd məhsullarına görə çox faydalı, təmiz, xalqımız üçün heç bir qatqı maddəsi yoxdur. Eşitdim ki, süd məhsullarına daxil olan əlavə məlumatlar qadağan olunur. Əlbəttə ki, təbii süd məhsulları insana həmişə xeyirlidir. Çünki bu iskustveni olan südlər. Təbii məhsul həmişə təbii yemdən hazırlanır. Onun vitaminidir, onun içindən olan vitaminlərdir, hamısı təbiidir. O insana çox xeyirlidir, belə körpələrə də. Elə bu mövzuda Milli Qida Agentliyində süd müəssisələri və importyorlarla görüş keçirilib. Agent nümayəndələri biznes operatorlara südün texniki reqlamentinin normasını tanış edib və qeyd olunan yenilik haqqında məlumat verib. Görüşün əsas məqsədi müəssisəçilər üçün avqustun 1-dən süd məhsullarında etiketlərdə əlavə qatqıların yazılmayacağı haqqında məlumatı çatdırmaq idi. Müəssisə işçiləri bu məlumatı və yeniliyi müsbət dəyərləndirdilər. Milli Qida Agentliyinin açıqlamasına görə südün texniki reqlamentinə müvafiq olaraq 2016-cı ildə 1770 biznes operatorun sənədli yoxlayışı həyata keçirib və etiket qaydalarının pozulmasına görə 11 biznes operator cərimələnib. Monitorinqlərə əsasən 97 nümunələrdən 12 nümunə pozuntusu aşkarlanıb. Biznes operatorların görüşünü müəssisə işçiləri müsbət dəyərləndirərək qatqısız süd məhsullarının bazara çıxarılması və istifadə olunması sağlamlığa faydalı olduğunu vurğuladı. Nə qədər çox görüş baş tutarsa, bir o qədər də çox məlumat toplayaraq. Bu bizim üçün çox gözəl addımdır. Qatqısız məhsullar mərhələ olaraq bazara çıxarılacaq. Avqustun 1-dən etibarən sağlamlığa faydalı olan qatqısız süd məhsullarından əhali istifadə edərək sağlamlıqlarını qoruyacaqlar. 2015-ci ildə əldə olunan reqlament süd və ya südü əvəzləyici məhsulların distribusiya mərhələsinin bir tərəfli prinsiplərinin və əhalinin sağlamlığının qorunması məqsədini daşıyır. Dioqnisi kəndinin məktəbinin inşası fəal fazaya daxil olub. Gürcüstanın Təhsil və Elm Nazirliyinin maliyyəsi ilə 150 uşağa nəzərə alınmış Avropa standartlarına uyğun müvafiq məktəb inşa olunur. Məktəbin inşası yeni tədris ili üçün sona çatacaq. Biz 2 aya 1-ci mərtəbəni inşa etdik. İndi isə 2 gündür 2-ci mərtəbəyə başlamışıq. Ümid edirik ki, inşa etdiyimiz məktəb sentyabra qədər başa çatar. Daxili İşlər Nazirliyinin Acara Polis Departamentinin Interpolun Milli Mərkəzi Bürosunun Dövlət Təhlükəsizlik Xidmətinin Acara və Quriya Regional Kontrapozuntusunun baş bölməsinin əməkdaşları birgə keçirdikləri tədbirlər nəticəsində Türkiyə Interpolu tərəfindən qırmızı sirkulyarla axtarılan Türkiyə Respublikasının 3 vətəndaşını Batumidə həbs ediblər. Onlar qaçaqçılıq, sağlamlığa zərər yetirmə və odlu silahdan istifadə ilə ittiham olunur. Interpol tərəfindən qırmızı sirkulyasiya ilə axtarılan 3 Türkiyə vətəndaşını Batumidə həbs etdik. Həbs olunanlar üçün qanuna uyğun müvafiq prosedurlar icra olunur.